Ağdaş rayonunda da ölümlə nəticələnən avtomobil qəzası baş verib. Hadisə Bakı-Şamaxı-Yevlax yolunun 258-ci kilometrliyində Ağdaşın Nəvətava kəndi ərazisində qeydə alınıb. Müngəçevir sakini 1993-cü il təvəllüdlü Salahov Vüqar Kamil oğlunun idarə etdiyi VAZ-2105 markalı minik maşını qarşı tərəfdən gələn VAZ-2106 markalı minik maşını ilə toqquşub. Hadisə nəticəsində VAZ-2105-in sürücüsü Vüqar Salahov dünyasını dəyişib. Sərnişin 1988-ci il təvəllüdlü Ağayev Xanlar Vahidoğlu və VAZ-2106-nın hələ ki adı məlum olmayan sürücüsü müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Baş Dövlət Yol Polisi İdarəsinin əməkdaşları faktla bağlı araşdırma aparır.